Salam, hər vaxtınız xeyir olsun əziz şagirdlər. Bugün birinci hissə dim toplusunda 11-dən 15-ə qədər olan sualların isbatına baxacağıq. Birinci sualda, 11-ci sualda deyir ki, üçbucağın iki medianı bərabərdirsə, yəni uşaqlar AY medianı bərabərdir DB olarsa, bu üçbucağın bərabər yanlı olduğunu isbat edin. Yəni biz isbat etməliyik ki, AC bərabərdir BC-yə. Medianların xassəsinə görə üçbucağın medianları bir nöqtədə kəsişir və kəsişmə nöqtəsində təpədən olaraq 2-nin 1 nisbətində bölünür. Yəni bura biz x yazsaq, burada 2x olacaq. Eyni proses burada da baş verəcəkdir, çünki bu medianlar bərabərdir, 2x olacaq. Sonra uşaqlar, buranı hər hansı bir R nöqtəsi ilə işarələsək, buradakı bucaqlar isə deməli qarşılıqlı bucaqlardılar. Alfa alfa. Onda üçbucaq AJD konqurent olacaq üçbucaq YJB-yə. Hansı əlamətə görə? Deməli, iki dənə tərəf və onlar arasında qalan bucağa görə. TBT əlamətinə görə. Bunu mütləq qeyd eləmək lazımdır. TBT əlamətinə görə bu üçbucaqlar konqurentdir. Konqurentdirlərsə əgər, o zaman onların uyğun tərəfləri də bir-birlərinə konqurentdir. Yəni alfanın qarşısında duran AD tərəfi konqurent olacaq YB tərəfinə. Axı bu mediandır. Mən buranı bir A ilə işarə eləsəm, burada A olacaq. Onda bu əgər AD və YB hər ikisi A-ya bərabərdirsə, burada A olacaqdır. Aldıq ki, AC bərabərdir 2A-ya, CB də bərabərdir 2A-ya. Deməli, buradan belə nəticə çıxır ki, AC bərabərdir CB-yə. Teorem isbat olundu. 12-ci suala baxaq. İsbat edin ki, bərabər yanlı üçbucağın AB oturacağının uzantısı üzərində götürülmüş nöqtədən yan tərəfini üzərində saxlayan düz xətlərə qədər məsafələrinin fərqi üçbucağın yan tərəfinə çəkilmiş hündürlüyə bərabər. Deməli, uşaqlar, oturacaq BC-dir, bərabər yanlıdır. Deməli, bu üçbucaq bərabər yanlıdır. AB bərabərdir AC-yə. Oturacağın uzantısı üzərində götürülmüş Y nöqtəsindən yan tərəflərinə çəkilən hündürlük bir budur, uzantısına çəkilib də yan tərəfinə, bir də budur. Deməli, biz isbat etməliyik ki, CF hündürlüyü ilə DY hündürlüyü ilə, daha da DY ilə YF-in fərqi yan tərəfə çəkilən hündürlüyə bərabərdir. Yəni, yan tərəfə bir dənə hündürlük çəkək. Hər hansı bir hündürlük çəkək. CH olsun. Və uşaqlar, deməli, hərflərlə çox işləməyək deyə hündürlükləri adlandıraq. Buranı H1 eləyək. Buranı H2 qeyd eləyək. Bura isə H3 olsun. Yəni, burada qeyd eləyək. Deməli, DY bərabərdir H1 olsun. YF bərabərdir H2 olsun. CH da bərabərdir H3 olsun. Bizə deyir ki, biz isbat etməliyik ki, H1 çıxaq H2 bərabərdir H3 olmalıdır. Burada uşaqlar, bunu isbat etmək üçün sahələrlə gedəcəyik. A ilə Y üçbucağını, A ilə Y xəttini birləşdirirəm. Deməli, üçbucağın sahəsi ilə gedəcəm. Burada böyük üçbucaq ki var, deyib bu üçbucaq. Bunu birləşdirək. O üçbucağı indi iştiraklədim, sonra da pozdum ki, qarşılıq yaranmasın. Deməli, S
A, B, Y bərabərdir. Hansı üçbucaqların cəminə bərabərdir? Deməli, bir dəqiqə. Baxın, burada üçbucaq, bu ABC üçbucağı var. Bərabərdir S, A, B, C. Üstə gələk. Bir də var burada balaca bu üçbucaq. Deyib bu üçbucaq. S, A, C, Y. Deməli, gəlin bu üçbucaqların sahələrini tərəf və bu tərəfə çəkilən hündürlüyün xassəsinə görə yazaq. Düsturuna görə yazaq daha doğrusu. SABY-nin əvəzinə yazıram tərəf və bu tərəfə çəkilən hündürlük. Tərəfimiz hansı tərəfdir? AB tərəfidir. AB-yə də hər hansı bir A deyək. Deməli, A vuraq H3. Yox, A vuraq H1. O tərəfə çəkilən hündürlük H1-dir. Bərabərdir. ABC üçbucağının sahəsi. ABC üçbucağının sahəsi, deməli, ABC üçbucağının sahəsi A vuraq H3. H3. Aha. Üstə gələk, ACY üçbucağının sahəsi. ACY üçbucağı uşaqlar körbucaqlı üçbucaqdır. Körbucaqlı üçbucaqda, deməli, körbucaqlı üçbucaqda hündürlük çöldə yerləşir. Bir dənə hündürlük çöldə yerləşir də. Bərabər yanlı olduğuna görə buranı da A ilə qeyd eləyək. A tərəfinə çəkilən hündürlük görürsünüz H2-dir. Baxın, bu hündürlük, A tərəfinə çəkilən hündürlük H2-dir. Yəni, A vuraq H2. Hər tərəfi əgər A-ya bölsək, onda H1 bərabərdir. H3 üstə gələk H2. Buradan da H3 nəyə bərabərdir? H1 çıxaq H2. Teoremin ispat etməli hissəsi buydu da. Teorem ispat olunmuş hesab olundu. Teorem ispat olundu. Keçək 13-cü suala. İspat edin ki, üçbucağın daxilində götürülmüş ixtiyari nöqtədən üçbucağın təpələrinə qədər məsafələrin cəmi üçbucağın yarım perimetrindən böyükdür. Üçbucaq çəkək. Tərəflərini götürək. A, B, C. İxtiyari bir nöqtə götürürəm. Təpə nöqtələrinə qədər məsafələri birləşdirək. Burada olsun. Deməli, bunlar da X, Y, Z ilə işarə edək. Biz ispat etməliyik ki, məsafələrin cəmi X üstə gələk, Y üstə gələk, Z kiçik olmalıdır yarım perimetrdən, P bölək 2-dən. Yəni, A üstə gələk, B üstə gələk, C bölək 2-dən nə olmalıdır? Kiçik olmalıdır. Hər bir üçbucaq üçün, baxın bu üçbucaq üçün, üçbucaq bərabərsizliyini yazaq. Üçbucaq bərabərsizliyinə görə uşaqlar, A kiçikdir X-dan Y-in cəmindən. Sonra keçirəm bu üçbucaq üçün yazıram. Bu üçbucaqda B kiçikdir X-dan Z-in cəmi. X-dan Z-in cəmi. O bir üçbucaqda isə, bu üçbucaqda isə C tərəfi kiçikdir Y-dən Z-in cəmindən. Bunları biz tərəf-tərəfə toplasaq, A üstə gələk, B üstə gələk, C kiçikdir 2 dənə X, 2 dənə Y, 2 dənə də Z. Aha. Uşaq, bu da böyük deyilmişik. Böyükdür. Böyük olmalıdır. Bunu ispat eləməliyik. Sonra uşaqlar nə edirik? Hər tərəfi 2-yə bölək. Hər tərəfi 2-yə böləndə olur A üstə gələk, B üstə gələk, C bölək 2. Kiçikdir X üstə gələk, Y üstə gələk Z-dən. Bu nədir uşaqlar? Yarım perimetrdir. P bölək 2 kiçikdir X üstə gələk, Y üstə gələk Z-dən. Və yaxud bunun tərsini yazsaq, X üstə gələk, Y üstə gələk Z böyükdür P bölək 2-dən. Deməli, burada olan ispat etməli olduğumuz hissəni aldıq. Teorem ispat olundu. 14-cü suala baxaq.
ABC bərabər yanlı üçbucağın AC oturacağı üzərində bir dənə üçbucağı çəkək. ABC bərabər yanlı üçbucaqdır. AC üzərində oturacağı üzərində götürülmüş M nöqtəsindən yan tərəflərə paralel, Aha. Bir dənə belə paralel çəkək. Bir dənə yan tərəfə belə paralel çəkək. Aha. Yan tərəflərə paralel yaxşı çəkmədim. Paralel, deməli, yan tərəflərə paralel MY və MF. Bir dənə MY yazaq, burada MF yazaq. Nöqtələr çəkilmişdir. Alınan MYBF dörtbucaqlısının perimetrinin üçbucağın yan tərəflərinin cəminə bərabər olduğunu isbat etməliyik. Baxaq. Deməli, isbat etməliyik ki, P, M, Y, B, F bərabərdir AB üstə gələk BC bərabər yanlıdır. Uşaqlar, mən nə edirəm? Bərabər yanlı olduğuna görə buranı alfa qeyd edirəm. Və paralellik olduğuna görə düz xətlər paralel olduğuna görə burada uyğun bucaqlar yaranır. Bu alfa olanda bu da alfa olacaqdır. Burada yaranan üçbucaq bərabər yanlı üçbucaq olacaq. Eyni proses burada da baş verəcəkdir. Burada alfa olacaqdır. Burada yaranan üçbucaq yenə bərabər yanlı üçbucaq olacaqdır. Deməli, bir-birlərinə bərabər olur da. Buranı mən x götürsəm, o zaman burada x olacaq. Buranı y götürsəm, burada y olacaqdır. Və burada paraleloqram yaranır. F, B, Y, M. Bunlar bir-birlərinə tərəflər paralel olduğuna görə yaranan paraleloqram yaranır. Burada y olacaq, burada x olacaqdır. Deməli, P, M, Y, B, F bərabərdir. Deməli, 2 dənə x üstə gələk 2y-in cəminə. Buradan da 2-ni çıxartsaq, x üstə gələk y olacaq. Bərabərdir. 2 vuraq AB. 2 vuraq AB. Uşaqlar, bərabər yanlı olduğuna görə bunu məsələn AB üstə gələk BC-də yazmaq olar. Belə. Teorem isbat olundu. 15-ci suala baxaq. 15-ci sualda deyir ki, düzbucaqlı üçbucağın xaricdən çəkilmiş çevirən radiusunu deyir. Və isbat etməliyik ki, P bərabərdir 2 vur 2R üstə gələk R. Deməli, daxilə çəkilmiş çevirən radiusdur. Çevrənin radiusu R-dir. Xaric isə böyük R-dir. Düsturlarını bilirik uşaqlar. Düzbucaqlı üçbucağın katetlərini A, B, hipotenuzun C ilə işarə eləsək, onda balaca R bərabərdir A üstə gələk B çıxaq C bölək 2-yə. Böyük R nəyə bərabərdir? C bölək 2-yə. Perimetr bərabərdir A üstə gələk B üstə gələk C-yə. İndi mən buradan A üstə gələk B-ni, buradan A üstə gələk B-ni təyin edək. A üstə gələk B çıxaq C bərabərdir 2R-ə. A üstə gələk B də bərabərdir 2R üstə gələk C-yə. Burada A üstə gələk B-nin əvəzinə yazıram 2R üstə gələk C. Burada isə üstə gələk C. Yəni 2R üstə gələk 2C-yə. Buradan isə C-ni təyin edirəm. C nəyə bərabərdir? 2R-ə. C-ni də əvəzinə 2R qoysam, 2R üstə gələk 2 vuraq 2R. Böyük R.
O da bərabərdir 2r üstə gələk 4 böyük r. Buradan da 2-ni çıxartsam qalır 2r, 2 böyük r üstə gələk balaca r. Vəssalam, teorem isbat olundu. Çox sağ olun diqqətinizə görə. Minnətdarım.